Deyilənlərə görə dindar idi. Spirtli içki içmirdi. Narkotiklərdən də uzaq idi. Uzun danışmağı sevmir, orta təhsilli, ailəli idi. Onun gah Bakıda gizləndiyi deyilirdi, gah da soralı Moskvadan, Dubaydan, İstanbuldan gəlirdi. Sonra haradasa güllələnir, haradasa adam vurdurur, xəbərləri sıralanırdı. Qazetlər yazıb ki, onu sonuncu dəfə 2015-ci ilin noyabr ayında Aşura mərasimində görüblər. Xəbərlərə görə kiçik bazar adlanan ərazidə ətrafında 4-5 mühafizəçisi ilə birgə olub, onu daha da əl çatmaz edən bir ciddi səbəb də var idi. Adı Interpolun axtarış siyasında idi. Ona xüsusilə doğulub boya başa çatdığı Canıb zonasında pərəstiş edənlər, Canıb şəhərinin kriminal əfsanəsi sayanlar da çoxdur. Kriminal aləmdə ona rəğbəti olmayanlar da, düşmənləri də kifayət qədərdir. Amma etiraf ediləsi bir keçək də var. Hətta bu qədər məşhurlaşmasaydı belə, atasının qatilini məhkəmə zalında öldürdüyünə görə, zonlarda həmişə hörmətlə qarşılanmalı, bayarda da sözünə hər zaman dəyər verilməlidir. Fakt budur ki, oğru dünyasının son 10 illiklərdə ən nüfuzlu simaları böyük qardaş, yəni Hikmət Muxtarov və Məmməd Hüseynovun Masallı Mamedin ölümündən sonra internet axtarış saytlarında adı ən çox aranan Azərbaycanlı qanun oğrular arasında Rövşən Caniyevin adı birinci sırada gəlirdi. Azərbaycan mediasında onun haqqında 3-4 cümləlik xəbər dərhal minlərlə oxucu tapırdı. Nədir Rövşən Lənkəraskini bu qədər cəlb edici, maraqlı edən? Gənc yaşlarında saxladığı uzun saçları, maliyyə imkanları, sözü bütövlüyü, ədaləti, yoxsa bu qədər dava savaşdan sağ qurtulmağı mı? Yoxsa Ted Xasanın qətlinin onun adına yazılması mı? Bəlkə yeniləşən dünyanın kriminal aləmində Polad Ələmdar sayağı fərqli baxışı mı? Yeri gəlmişkən onu dərin dövlətin adamı sayanlar da var idi axı. O, 1975-ci ilin yanvar ayının 27-sində Lənkəranda doğulub. Onu kriminal dünyada ön sıraya çıxaran atasının qatilini məhkəmə zalında güllələməsidir. 17 yaşında əlinə silah alıb bu işə ürəklə gedirsənsə, kriminal aləm niyə sənin başına and içməsin ki? Qisas həmişə qiyamətə qalmaz ki. 96-cı ildə baş verən o qətl işinə görə yeniyetmə Rövşənə cəmi 2 il iş kəsilib. 1997-ci ilin martında isə cəzası şərti cəza ilə əvəz olunaraq azadlığa buraxılıb. Lənkəranskinin adı belə tanınmağa başlayıb. 2000-ci ildə Lənkəranskiyə artıq qanun oğru hörməti qoyurdular. Elə həmin il o, Bakı bulvarında kriminal aləmdə yaxşı tanınan Kəramət Məmmədovu münaqişə zəminində üzərində olan odlu silahla yaralayır. Lənkəranski həmin davada ciddi psixi travmalar aldığını iddia edir və məhkəmə psixi ekspertizanın qərarı ilə müalicəyə göndərilir. Ona qarşı açılmış cinayət işinin icraatı dayandırılır. Bir müddət sonra isə hüquq mühafizə orqanları onun izini itirirlər. Onun barəsində beynəlxalq axtarış elan edilir. Lənkəranskinin sorağı bundan sonra Moskvadan daha tez-tez gəlir. Ona qanunu oğru adını dövründən tanınmış Vorzakonun Nardaranlı Mir Seymur verib. Moskvadakı biznes əlaqələrinin də Lənkəranski rəhmətlik Mir Seymurla yaxınlaşdıqdan sonra yarandığı deyilir. Bu, həmin dövr idi ki, Moskva bazarlarından nəzarət uğrunda amansız mübarizə gedirdi. 2003-cü ildə Lotugulinin, yəni Nadir Səlifovun da adı kestiyi qətl baş verir. Mir Seymura Peşerə barında Steskin tipli tapanca avtomatdan 12 güllə vurulur. Azərbaycanlı qanun oğru xəstəxanaya çatdırılmamış həyatla vidalaşır. 2003-cü ildə Sankt-Peterburqda Yevlaxlı Elçin kimi tanınan Elçin Əliyev də öldürülür. Onun qətli ilə bağlı müxtəlif versiyalar olsa da, bu illər ərzində bu barədə heç kim açıq danışmayıb. Qeyri-rəsmi bilinən budur ki, bu qətlilə Lənkəranskinin adı hallanıb və hətta o, 2004-cü ilin dekabrında bu cinayət işinə görə Moskvada həbsd edilib, amma sübutlar olmadığı üçün həbsdən buraxılıb. 2006-cı ilin aprelin 7-sində Moskvada Zabrabadlı Hikmət qətli yetirilir. 2007-ci ildə Ağbaş ləqəbli Çingiz Ağındov Rusiya paytaxtında öldürülür. Bu illərdə Rusiya bazarlarında Azərbaycanlıların biznesinə nəzarət Rövşən Lənkəranskiyə keçir. İddialar var ki, onun Lotuq ilə münasibətləri məhz bazarlarda nəzarət uğrunda savaşdan qaynaqlanır və illərdir ki, davam edirdi. 2008-ci ilin fevralında Kiyevdə həbs edilən Lənkəranski Azərbaycana ekstradisiya edilmir. Buna səbəb Ukrayna hökumətinin
ona qaçqın statusu verməsi olub. Amma 2009-cu il dekabrın 3-də Rövşən Lankaranski yenidən Ukraynada həbs edilir. 2010-cu ildə ağır cinayətlərə dair işlər üzrə məhkəmədə prokuror, 2000-ci ildə Azərbaycan məhkəməsinə qalmış borcunu silmək üçün ona 12 il iş istəyir, amma məhkəmə ona cəmi 2 il 9 ay iş kəsir və bu müddət başa çatdığından o məhkəmə zalından azadlığa buraxılır. Lankaranskinin Suroqdan tez buraxılmaları uzun müddət axtarışda olmasına baxmayaraq, ələ keçməməsi onu oppentlərini həmişə düşündürüb, qıcıqlandırıb. Məsələn, onun 2010-cu ildə həbsdən çıxmasına Lotuqli vəkil vasitəsilə belə reaksiya verilmiş. Rövşəni həbs edib bura gətirəndən sonra Nadir bizə dedi ki, onu buraxacaqlar. Dedi ki, ola bilməz, onun üstündə ağır maddələr var, amma məhkəm onu zaldan azadlığa buraxdı. Rövşən axtarışda ola-ola hava limanı vasitəsilə ölkəyə gəlir, onu qarşılayıb yola salırdılar. Bu, onu göstərir ki, müəyyən yüksək vəzifəli məmurlar onun arxasında dayanır. Daha bir faktı da qeyd edək ki, Lankaranskinin qardaşı Gömrük Komitəsində yüksək vəzifədə işləyirdi. Rövşən Lankaranskinin uğradının alınması barədə hələ Detxasan sağlığında 30 qanun uğradından onların sırasında 10 Azərbaycanlı avtoritet olub. Maliyyə və göndəriş ayılıb. 2014-cü ilində oktyabrında İspaniyada həbsdə azad olunan Detxasanın varisi Zaxari Kallaşovun Ermənistanda keçirdiyi sxotkada Rövşən Lankaranskinin qanun uğradının müzakirəyə çıxarıldığı, hətta titulunu itirdiyi barədə xəbərlər də təsdiqlənməyib. Lankaranskinin o vaxtda harada olduğu bilinmirdi. O, mütəşəkkil cinayətkarlıq, qəsb, rüşvətxorluq, çirkli pulların yuyulması və rəsmi sənədləri saxtalaşdırmaqda təqsirli bilinirdi. Onun həbsi bu arada İtaliya məhkəməsi xüsusi qərar çıxarır və saxlanılması üçün Interpola müraciət edilir. Qeyd edək ki, İtaliya 2013-cü ildə onun barəsində beynəlxalq axtarış elan etmişdi. Lakin bir müddət sonra bu məlumat Interpol saytından çıxarılmışdı. Bir müddət əvvəl Moskovski Komsomolets qazeti dünyanın ən məşhur kriminallarından olan Vyacheslav Lentevlə, yəni Vadik Bel ilə müsahibə dərc etmişdi. O, dedin qətlinin Lankaranskinin təşkil etməsi barədə iddiaları rədd edərək bunları demişdi. Kimlərsə Xasanla Rövşənin münasibətlərinin pis olduğu barədə yalanlar uydurub. Bu, Xasanı öldürənlərin uydurmasıdır. Rövşən tərbiyəli, intellektual və dinə bağlı bir adam idi. Onun kəndlilərdən və yerlilərindən soruşsanız, Rövşən haqqında ancaq xoş sözlər deyərlər. Onun sadə adamlarla necə hörmət etdiyini eşidərsiniz. Belic demişdi ki, Lankaranskinin güllələnməsi barədə xəbərlər də yalandır. O, sağ-salamatdır.